Aprel döyüşlərindən sonra hərbi məktəblərə sənəd verənlərin sayı artıb. Namizədlər arasında təmas xəttində yaşayan yeniyetmələr daha çoxdur. Günhan və Şaiq Qapanlı kənd tam orta məktəbinin 11-ci sinifində oxuyur. Hər ikisi hərbiçi olmaq istəyir. Hər gün eşitdiyi güllə səslərini bir dəfəlik susturmaq üçün. Biz gözümüzə sənən təmas xəttində böyürük. Əskərlərin xidmətidir və yaxud da ermənilərin bizə qarşı olan təcavüzdür, bizim əskərlərə qarşı olan təcavüzdür. Biz onu öz gözümüzdən şahid olduq. Bizə daha erməniyə qarşı nifrətimiz, torpa qarşı sevgimiz artır. Ermənilər bir çox kəndçilərimizdə, yəni atəş açırlar, yaralayırlar, ziyan verirlər və buna görə də mən əsasən hərbiyə yönəlmək fikrim. Şagirdlər nəzəri dərslərlə yanaşı hər gün bir neçə saat idman normativlərinin yerinə yetirməsi üçün də çalışırlar. Şagirdlərimiz də istər Cəmşid Naxçıvanski adına hərbi liseyə, istər Heydər Əliyevin adına ali hərbi məktəbə, hal-hazırda o məktəblərə qəbulu il bə il demək artır. Tərtər rayon təhsil şöbəsindən bu il istər ali hərbi məktəbə, istərsə də hərbi liseyə sənəd verən uşaqların sayında nəzərə çarpan artım olduğunu bildirir. Belə ki, əgər keçən ali məktəblərə sənəd verənlər 10 nəfər olmuşsa, bu il 14 nəfər sənəd vermiş, Naxçıvanski adına hərbi liseyə isə 12 nəfər sənəd vermişdir. Və biz belə hesab edirik ki, bu ildə şagirdlərimiz bu sayədə müvəffəqiyyət qazanacaqlar. Orta məktəblərdə hərbi dərslər həftədə 2 dəfə olmaqla 10-11-ci sinflərdə tədris olunur. Şagirdlərin hərbi bilik və bacarıqlara yiyələnməsi üçün sinif otaqları xüsusi geyimlər, silahlar, əl qumbaraları ilə təmin olunub. Elnarə İbrahimova, Daşqın Abdullayev, Ramin Ələsgərli, Tərtər.